Azərbaycan və İran İslam Respublikası arasındakı münasibətlər getdikcə daha da gərginləşir. Paylaşımları ilə gündəmdə olan Yeni Yol partiyasının sədri Məhəmmədə Heysein bu mövzuda da səssiz qalmayıb. Stad. Qəbul olunmuş siyasi düşüncələrə görə siyasətdə əbədi dostlar və ya əbədi düşmənlər olmur. Əbədi maraqlar olur. Azərbaycan və İran arasında əbədi maraqları şərtləndirən bir çox amillər: din, dil, mədəniyyət və qonşuluq şərtləri var. Bunlara hörmət və əməl olunmalı idi ki, münasibətlər bu qədər gərginləşməsin. İranı və Azərbaycanı həm bir-birinə tərəf çəkən, həm də onları bir-birindən uzaqlaşdıran bir çox amillər əvvəllər də mövcud idi. Təəssüf ki, son vaxtlar iki ölkəni əks qütbləri itəyən səbəblər artmış, qarşılıqlı itamlar şiddətlənmişdir. İkinci Qarabağ müharibəsindən sonra açıq-aşkar İran İslam Respublikasının mövqeyi Azərbaycan xalqını, xüsusilə də İransevər Azərbaycanlıları daha çox sarsıtdı. Qeyd edim ki, 1990-cı illərindən başlayaraq Qarabağ savaşında 30 minə yaxın Azərbaycanlı şəhid edən terrorçu İslam düşməni olan Ermənistanla İran İslam Respublikasının qardaşlığı qəbul edilməzdir. Bu İslam dünyasının bütün şəhidlərinin ruhuna xəyanətdir. İranda yerləşən Azərbaycan səfirliyinə terror hücumu və nəticə olaraq səfirliyin fəaliyyətinin dayandırılması İran-Ermənistan qardaşlığının acı meyvəsidir. İran Ermənistan sərhədlərini özü üçün qırmızı xətt sayır, amma 30 il Erməni tapdağında olan Azərbaycan sərhədləri İran üçün heç vaxt qırmızı xətt olmadı. Maraqlıdır, Ermənistanda az hüseinçilərin sayı Azərbaycana nisbətən çoxdu, yoxsa Ermənistan bir şeyə dövlətidir? Biz bundan məlumatlısınız. İran İslam Respublikası sıradan bir dövlət deyil. İranda hakimiyyətdən başqa ölkənin rəhbəri, ailə din lideri var, hansı ki rəhbərin hər bir kəlməsi inanclı şialər və dövlət rəsmləri üçün qanundur. Rəhbərin icazəsi olmadan nə İran İslam Respublikası Ermənistanla qardaş ola bilər, nə də Erməni sərhədlərini qırmızı xətt hesab edə bilər. Həqiqət odur ki, bu baş verənlər nə İran İslam Respublikasının sərgiləmək istədiyi ideologiyaya, nə də İslam prinsiplərinə uyğun gəlmir. Görünən odur ki, gərginləşmə davam edir və İran-Azərbaycan münasibətlərinin əvvəlki halına qayıtması üçün uzun zaman lazım olacaq. Statın sonu.